Özünüz bilirsiniz də nə eləmək lazımdır. Yaxşı vaxt itirməyin. İşiniz olun. Yorulmadın siz? Yox. Məsələn, sən, Zaur, bu həyatda niyə yaşayırsan? Bilmirəm. Bax, mən təxminə sənin həyatına ona görə girdim ki, həyatda yaşamağın bir səbəbi olsun. Heç vaxt qoymaram onunla evlənəsən. Zaur, həyatda hər şeyin bir axırı olduğu kimi. Bunun da... Elə bilirsən, bundan sonra uşaqlar səndən üz döndərməyəcək. Bizim hamımızın xoşbəxt olmağa haqqımız var. Qızımın da, oğlumun da, mənim də. Yeri gələndə sənin də. Mən xoşbəxt idim. Amma mən yox. Bundan sonra xoşbəxt olmaq istəyirəm. Aliyəm. Əl vurma mənə. Ha, nə elədiniz? Rədd elədiniz alçağı? Ha, narahat olma. Çağlayıb atdıq dəriyə. Nə? Dəriyə atdıq da. Ha, sənin başın xarab olub, ha, kişi. Nə olub, demədin rədd eləyin.
Ha, mən demədim axı gedin öldürün, mən... Biz belə danışmamışdıq. Bu dəqiqə... Bu dəqiqə hara aparıb qoymuş, hara rədd eləmiş, gedin oradan da götürün. Mən deməmişəm öldürün onu. Tez elə gedin, mənə cavab deyin. Düz əməlli adam yoxdur, də bilirsiniz. Nə oldu? Gedir yoxum, nə oldu? Sağ ol, nə oldu? Yenə yuxu görmüsən? Atam gör necə qorxub. Gör necə qorxub atam, oğlum. Sən burada neyirsən? Hə? Necə neyirəm? Saatdan xəbərim var, Zavr. Uşağı yatızdırmağa çalışırdım mən. İndi yatar bundan sonra bu. Gəl düşək mətbəxə biz ol. Düşək mətbəxə ata da yatın, hə? Anasını yürək. Sağ ol, sağ ol, yatı. Yat, biz gedirik mətbəxə. Gəl oğlum. Canım, can. Gel, ana sənə su versin oğlum. Gəl ürəyim mənə. Nədir o? Nə olub Zahur, nə baxırsan? Uşaqla kömək eləsən biraz pis olmaz da, axı mən də yoruluram. İçirsən mi? Bu uşaq mənim uşağımdır? Yox Zahur, qonşunundur. Nə olub sənə? Biz nə vaxt evləndik? Nə vaxt anam səni qəbul elədi? Tamam, çıxırsan biz. Başa düşmədim. Necə nə vaxt qəbul elədim? Üstünə qurban, nənə qurban olar ona. Gedirsən nəni? Üstünə qurban, can. Yordun analı. Oğlundur da, bilmirsən. Qızdırmasın, ölçmüsən qızım. Hə, ölçmüşəm, yoxdur, şükür. Hə, şükür. Qızım? Çək üstüma, əyləşəm. Hə, nə deyirsən, Zahir? Gedək bizə. Gedək istirahat edin, özümüzə vaxt ayıraq da. Əlbəttə ki, gedin istirahat edin, gedin dincəlin. Biz də gedəcəyik gezməyə, hava-hava. Hə, sən yox qurban, hə, nənə qurban, ay Allah! Su yardadır, ver mənə. Ver mənə onun suyunu öyrən. Biraz su içi. Su da istəmişsən, hə? Ay, sağ ol. Ay Allah! Ay, bala! Ana. Ay, gözəl balam. Niyə ağlıyorsan? Ay, gözəl balam mənim. Oh. Ata, nə olur, niyə ağlıyorsan? Belə olmamalıydı, Zahur. Belə olmamalıydı. Zahur. Əlvida, Zavrum. Əlvida. Zavrum. Zavr? Sadiq, nə olur? Ha? Niyə alıyorlar? Sən burada neynirsən, ha? Necə mən burada neynirəm? Sənə görə ağlıyorlar da. Mənə görə niyə? Zahur. Sen ölmüşsün. Ölmüşsün sen. Yok. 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 Yok.
Zaur. Zaur. Zaur ayol. Zaur. Ölürsən, ay bəcbəxt! Ölmə, Clav. Ölmə, bircə ölüm. Zahar ölüm. Ölüm. Ölüm! Yine niye ağlıyorsan? Ne olur? Zahra hele de ortalıkta yoktu. Yoktu ondan haber. Eşi cehenneme olsun. Ana. Bu kadar zahur sana. Sözüm yok diye. Sen hele de onun tarafını saklıyorsan. Bilmiyorsan onu ne kadar isteyirim. Ona bir şey olsa ölürüm ben. İndi o təhminəsinin yanındadır. İndi o öz keyfindədir. Sən burada ağla. Ay qız, mən səni başa sala bilmədim ki ya. Sevgi filan, hər şey boşdur. Hə? Ağıllı ol, bala. Sonda mənim günümə qalacaqsan. Zaurdan Ənvərin heç bir fərqi yoxdur. Deyirsən təhminə yanında olarında, hə? Of, Frəngiz! Of! Mən nə deyirəm, sən nə deyirsən? Ağla öldür özü ondan ötürü. Ölsəm yaxşıdır onsuz. Qoy ölü. Nəcəb gəlmişsən? Bilmirəm. Hissiyyatım mənə dedi ki, bu dəqiqə, bu saniyə sənin yanında olmalıyam. Harasmalısın bunu? Hə, bir, bura. Bana bax görüm. Nəsə keyfin yoxdur, hə? Fikir vermə. Necə yəni fikir vermə? Aliyə ilə dalaşmışsınız? Mədinə, mən daha heç kəsə fikirləşmək istəmirəm. Həyat bir dəfə verilir. İstəyirəm onu sevdiyim insanla paylaşım. Bilmirəm alnıma nə yazılıb, sabah nə olacaq, amma bugün mən istəyirəm ki, yanımda sən olasan. Sən olasan yanımda, yalnız sən. Mən səni sevirəm, Mədinə. Həmişə də yalnız səni sevmişəm. İnan bana.
Kəs də səsini zırıldam orada. Sarım orada. Əclav. Gör nə gündəsən. Gör nə gündəsən. Gör mənə də nə həddə gətirib çatdın. Sənə adam kimi vaxtında deyəndə ki, çəkil ortadan. Söz dinləmədin ki. İndi bax günübə. Demişdim, tapşırmışdım, məndən oyun oynamayın. Bircə ölmə. Bircə ölmə, Zahur. Bircə ölmə, indi ölmə. Zahur, bircə ölmə. Öləcəksənsə indi ölmə. Sonra kəbərərsən, amma indi kəbərmə. Şurada. Zahur, ölmə. Zahur, kəbərmə indi, Zahur, indi ölmə. Necəsən? Sağ ol, sən necəsən? Zahurda nə xəbər var? Elə heç bir səs səmir yoxdur. Mən də bayaqda onları yığıram, zəng çatmır heç birinə. Hə, Cabir. Zahurdan bir xəbər var. Tapa bilmirəm onu. Hə, Cabir, Zahur mənim başlığındadır. Tapmısan, ha? Hə, bıçaqlayıblar. Necə ya, bıçaqlayıblar? Nə danışsın sən? Nə bilim, indi deyəsən nəfəs almır. Mən bilmirəm, başımı itirmişəm. Hara aparsan? Bilmirəm, mən gedirəm, mən yaxın xəstəxanaya aparım. Cabir, mən neyim, hə? Əkşi, mən demədim ki, bunu bu hala qoysunlar, bıçaqlasınlar. Mən dedim ki, bunu qorxudun. Sən gördüyün üç bəy olacaq, hə? Rədd ələ başından geçsin. Hə, nəysə də, Cabir, maşı üstünə danışamıram, məsələ işləyəm. Danışaq üçün. Yaxşı, yaxşı. Zahur. Zahur, bircə ölmə, Zahur, ölmə bircə! Zahur, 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 özü gəl, Zahur! Nədir Spartak? Zahuru bıçaqlayıblar. Necə yəni bıçaqlayıblar? Bıçaqlayıblar da, götürüb soxub. Nəysə, mən bir dəvə deyim, bir bal işim var. Sonra görüşərik. Get, get. Biraz çay doldu, aşkına. Biraz çay doldu, xayşı gəlir. Telefon üstündə, zəng ilə görə yardım.
Ha, gəlir özü. Elçin, Zahar ardadır. Al, danış da, niyə susmursan? Valla, mən heç nə eləməmişəm. Cabir zəng eləmişdi Spartaka. Spartak dedi ki, bıçaqlayıb la Zahar. Nə danışsa da sən? İndi Zahar ardadır. Valla, mənim heç nədən xəbərim yoxdur. Biz onu necə tapa bilərik? Bilmirəm. Bilmirsən, yeri? Yox, valla bilmirəm. Heç nədən xəbərim yoxdur. Haradasan da sən Zahar harada? Cavab ver də. Ötürdə bu zəhər var. Alo. Haradasan Cabir? Xəbər var Zahurdan. Təminə. Hə, nə olub? Haradadır Zahur? Zahuru bıçaqlayıblar. Nə? Necə yəni bıçaqlayıblar? Aparıblar xəstəxanaya. Hansı xəstəxanadadır? Cabir, deyirəm ki, hansı xəstəxanadadır Zahur? Hə, yaxşı. Doktor xəstə necədir? Yaxşıdır hər şey? Yaxşıdır. Həyat əlamətləri var. Nə var? Həyat əlamətləri var. Hə, biz damarı tutmuşuq hoca. Də qoyalım. Tez elə qapını getirin. Deyib, sap versinə. Sap ver bağlamağa, tez elə. Tampon ver. Tampon. Doktor xəstə necədir? Yaxşıdır hər şey. Stabildir. Qan itkisi yoxdur, dayandırdıq qanı. Su tikməyə başlayır. Normaldir hər şey. Normal. Təzyiqi necədir? Stabildir. Aha, yaxşı oldu. Hə. Necə? Nə olub? Deyirlər, Zahuru bıçaqlayıblar. Zivər, Zivər, sakit ol. Zivər, sakit ol. Oy, mənə Zahurdan sınağa çəkmə, ay Allah. Zivər, sakit ol, heç olmayacaq. Heç olmayacaq. Sən burada nə edirsən, hə? Sağ ol, hə, necəsən? Deyirəm, sən burada nə edirsən, hə? Hanı Zahur? Nə olub bana? Əməliyyat otağındadır. Əməliyyat otağı, hə? Haradadır əməliyyat otağı? Nəyə, şəhəyə, olasın. Gəl, deyəm. Bax, necə başlar, olsun. Neynəmsən Zahura? Neynəmsən Zahura, deyirəm? Dəli, sənsən. Ay, qız, mən onu ölümdən qutarmışam, hə? Deyirsin ki, neynəmsin? Sən də mənə çox sağ ol demən sənə. Sən Zahur olun, nə qutarmısan? Rədd olu, yalancı. Əməliyyət otağı, əməliyyət otağı ardadır, Spartak. Sən bıraxmayacaqlar, gözlə. Gəl, otur burada. Bıraxmayacaqlar səni. Mən Zahurun yanında olmalıyam. Əminəm, sakit de, gəl bura. Əməliyyət, başa düşürsən, mən Zahurun yanında olmalıyam. Mən onu görməliyəm. Deyirəm sənə hamı. Əməliyyət otağı ardadır. Bıraxmayacaqlar səni. Gəl, otur, dincəl. Səbr elə. Sakit eşkələ dur. Oturun bura. Xəstəni çevirik, doktor. Xəstəni, biraz diqqətli olun.
Qan itiririk. Tez elə tampon ver. Xəstənin vəziyyəti yaxşı deyə doktor. Təzyiqi var xəstənin. Zərcan bağlamağa. Zərcan ölçülmür. Təzyiq ölçülmür. Burada qan zərcan. Qan qrupu neçədir? 2 müsbət. Doktor, xəstə necədir? Vəziyyət kritikdir, doktor. Qanı hə dayandıra bilmirəm hələ. Necədir? Bu su var. Hiss olunmur. Yoxdur. Hiss olunmur, yox. Nəbz etdi, masaj edəyəm. Masaj ürək masajına getirdim. Ürək masajına. Adrenalin var. Deyin asın, adrenalin. Bir kubur. Necədir? Yoxdur bu süreç. Yox, yox. Deyil. Hiss olunmur. Hələ tez. Hazıra 1 miligramda. Nə vurursunuz, doktor? Atratin. Yoxdur, doktor, bu iş. Yox. Yox. Masaj edəyəm. Adrenalin 1 kubur. Tamam, deyəcək. Adrenalin 1 kubur. Tabletlər hazırla. Ürək döntüsü yoxdur, doktor. Ürək tonları açarlaşıbdır. Ürək döntüsü yoxdur, doktor. Ürək tonları çox. Siz masaj edin. Masaj? Adrenalin. Bəli, masaja gedin. Dur, dur. Masaj, yenə masaj davam. Aha. Masaj davam edin. Elektroşok vurun da, doktor. Elektroşok verin, vurun da. Xəstəni itiririk. Bir kub. Necədir? Yoxdur bu süreç. Masajı davam olsun, davam olsun. Atrapin gətir, atrapin.
Adi, yox, doğru pus, doktor. Yox, nəfsiz olunma. Baxın, pus var yoxsa yoxdur? Yox, nəfsi yox. Saturasiya da yoxdur, hə, heç? Bəbəklər genəli. Çox zəhmət olmasa davam edəyək masajı. Əminəm. Defibrillatoru hazırla. Defibrillatoru ver. Cəld ol. Cəld ol. Tez. Cəld ol. Tez. Cereyanı ver, cereyanı. Cereyanı. Bir də. Bir də təkrar. Masaj. Yoxdur pus, doktor. Yox, pus olunma. Adrenalin vur. Adrenalin atrafı bir. Bir də. Aha. Bir də. Təkrar bir də. Bir də cereyanı ver.